Amasya rayonunda yaşayan Azərbaycanlılar 88-ci ildə qovuldular və Azərbaycanın müxtəlif bölgələrində yaşayırlar. Onların hər birinin bir qayıdış istəyi, qayıdış eşqi var. Amasya dedikdə istər Ağbaba mahalı, istər Şürəyil mahalı çox böyük tarixə malik olan ərazilərdir və orada yaşayan əhali kənd bə kənd öz tarixini, öz mədəniyyətini bilir, tanıyır, qoruyur, saxlayır və qayıdış eşqi ilə, qayıdış istəyi ilə yaşayır. Bizim Amasya rayonu deyince o 23 kentti, bunun 18'i Ağbaba hissesindeydi. 2-3 kent Şürəyil Vadisi'ne geçiyor. Şürəyil Vadisi büyük değil, 2-3 kentti ama şimdi Ermeni rayonları, Ermeniler yerde yaşıyor. Güllübulağ, Oxçuoğlu, Mağaracı. Daşlı Güneydi, Kızıl Dağıydı, Alçaq Dağıydı, Dərə yeriydi, Qumlu Təpəydi, Səngər idi. Ağbaba elə bir ki, müqayisə edək Alyas qayını. Çox bir 6 ay, 5 ay, 6 ay qış olan bir yer idi. Buna baxmayaraq havası təmiz, zəngin bulaqlar, Arpa çayı ortasından keçir, uca dağlar. Elə bu adın özü bizim mifologiyamızdan bağlıdır. Ağbaba oğuzların onqon olan, xüsusilə qayı tayfasının onqon olan quşun adı ilə bağlıdır. İndi niyə baba? Bax bizdə var Azərbaycan etimad toponimikasında. Ağbaba, Diri Baba, Sarı Baba, Həsən Nənə, Həsən Baba, Baba Dağ, Baba Çay. Niyə baba? Çünki qədim Türkün milli etnik düşüncəsində baba, nənə, dağlar. Nəslin başlanğıcı sayılır. Dağ ruhu var, dağ əyəsi var. Bir tərəfimizdən Arpa çay keçirdi, bir tərəfimizdən Dərə çay deyirdi, o keçirdi. Yüksək dağlarımız var idi. Lül Dağ deyirdik. Ağbaba böyük bir ərazinin adıdır. Təqribən bunun 70-ə yaxın kəndi olub. Türkiyə sərhədindən başlayır. Belə şimal şərqə tərəf uzanır ta Bozçalıya qədər. Ermənistanın ən soyuq yeri Ağbabadır. Sultanabaş kəndindən müşahidə olunub. 35 dərəcə soyuq müşahidə olunub. Burada elə dağlar var ki, Dədə Qorqud Dastanında xatırlanır. Ta Ağlağan. Ağlağan Dədə Qorqud Dastanında xatırlanır. 4-cü boyda. Deyir ki, gəlin Ağlağana varalım, Göyçədağa çıxalım. Ağlağan bizim xalqın mifologiyasında qalır, folklorda qalır. Əzizim Ağlağandır, Qararxaç Ağlağandır, gedək dərdli yanana görə kimi Ağlağandır. Dəvə daşı deyilən bir məkan var idi, oranı bir ocaq kimi qəbul eləmişdilər, axsaqqallar olurlar. Daşlar elə düzülmüşdü, elə bilirdin ki, dəvə karvanıdır. Yəni bir o pir kimi qəbul etmişdilər oranı. Sonra göy dağ var idi bizdə. Sarı dağ var idi bizdə. Yabıqırlan deyirdilər, Türkiyə ilə bizim sərhəddimiz idi. O dağın başına çıxırdıq biz, əskərlər dururdu orada. Onlardan biz o türbinləri alıb, Türkiyədə Çıldır gölüdür, Çıldır ətrafı, göl ətrafı kəndlərdir oradakı insanlara. Biz hələ Sovet vaxtında 80-ci illərdə baxa bilirdik. Həyatımın ən gözəl mənalı, elə bil, ən gözəl günü orada keçirmişəm. O keçirdiyim gün, keçirdiyim həyat heç vaxt nə yadımdan çıxmır, nə daimi o mənim beynimdədir, fikrimdədir, xəyalımdadır. Yəni demək olar ki, mənim yadımdan heç nə çıxmıyor. Qayıqulu qazancı, Qayıqulu düzkənd, Qayıqulu ciftəli, Qayıqulu dağı, Qayıqulu bulağı. Yəni artıq 6-7 adda bu qayıların adı əks olunub. İndi burada onların yaşaması təbiidir, zəngin ortaq olub, sular olub, bunlarda malları, qoyunlar olub, sürülər olub, ilxılar olub, bunu harada otara bilərdi? Ona görə bağlılar da bura girir. Dağ var idi. Onun arxasında qədim Oğuz qəbristanı var.
O qəbristanlığı ermənilər elə sökmüşlər, bir dənə daş qalmamışdı. Elə arpa sahanın özünü gözək, arpa gölündən mənbəyini alır, uzunluğu 220 kilometrdir. Arpa çayını, Arpa gölünün mənbəyini alır, bulaq sularından. Və Sərdarabad yaxınlığında, Hacı Bayram kəndinin yaxınlığında araza qovuşur. Və bu da elə-belə bitkinin adı yoxdur. Bunun adı Qıvçakların xanı Arpa xanın adı ilə bağlıdır. Elə-belə bitkinin bağlı deyil. Bir Arpa çayı var, o da Dərələyəzdən axır, gedir, o da 90 kilometrdir. Amma buna baxmayaraq, İran ərazisində Arpa çayı var, Qırğızistan ərazisində ən böyük çay Arpa çayıdır. Yəni bu, böyük bir etnik Qıvçakların zaman-zaman şəxsadı olsa da çevrilib yer adına. Bu sənduqələr var idi. Çoxlu üzü yazılı başdaşları var idi. Onların çoxu əşsi əlifba ilə yazılmışdı. O sənduqələrin içində qoç başı var idi, sonra qoç heykəlləri var idi. Bizim kənd Şörəyəlinin Ağbabanın sərhəddi, ortaydı, araydı. Məsələn, bizdən aşağı Şörəyəl, bizdən yuxarı Ağbaba gedir. Şirak elə türk tayfasıdır. Şimalı Qafqazda da var, burada var. İranı da bizim əsrin birinci əsrinə göstərirlər ki, burada yerləşir. Ermənilər yalandan orada güya əkin yerləyir, neyləyir, bir-bir yox elədilər. Balatəpənin ətəyində idi. O qəbir orada çox qədim qəbirlər var idi. Bir lövhə tapmışdıq. Lövhənin bir üzündə 4 sətirik yoxun yenisi. O biri üzündə bir, demək, nəri idi, dəvə. Dəvəni bir aslan parçalayır. Onu deyim ki, Ağbabanın bir 10 kəndi 21-ci ildə Qars müqaviləsindən sonra sərhədin çəkilməsinə etiraz edərək Türk ərazisinə gediblər. Və orada xüsusi komissiya yaranıb bunları yerləşdirirlər müəyyən kəndlərə. Hətta kəndlərin də siyahıları, hansı kənd hara gedib? Var əlimizdə sənəd, hansı kənd hara gedib? Və bu adları yaşadıblar. Və bunların yerinə İrəvan tərəfdən qaçqınlar gəlir. Tutaq ki, Talin İrəvanla bağlı yer. Talindən, Vedi tərəfdən, İrəvanın yuxarıda şeydən, Abaran qəzasından qaçqınlar gəlir. Digər kəndlərdə gözəl dərələr var. Bunlar gəlir Abaranın gözəl dərə kəndindən. Bu gözəl dərə kəndini yandırıblar ermənilər. Deməli, 18-ci ilin mart ayının 20-sində. 220 nəfər yanıb. 200 min nəfər məsciddə yandırırlar. O seyir çıxıb, elə bilir ki, əvvəl ki, indi ki, ermənilər silahla gəliblər, bunlardan məsciddə doldurublar. Uşaqlar, zaten 220 nəfər yanıb orada. O vaxtdan məscidin üstündə beton deyil ki, sökəm gələr. Bir-iki taxtasını çəkib, yandan ot tayasından ora yandırıb töküblər. Qapında dalına daşıyırlar. Və bizim babamız oradan qaçqın gəlib, bizdə yox, biz ən azı bir 50 ailə. Elə o yanan uşaqların adlarını bizlərə qoyur. Bundan təsəlli tapırıq. Mənim 10 yaşımdan bizim evimizdə xana var idi, xalça toxuyurduq. O kilimi hər bir ilməsi mənim xatırıma gəlir. Onun üstündə insanın yaradılışı yaradılmışdı. Onun üstündə qoyunun 7 dənə rəngi ilə oynanmışdı. Mənim nənəm o rənglərlə o yaradılışı oynatmışdı. O, onun necə bir ruhu var imiş. Belə bir adət var idi, qızlara cehizlər verilirdi. Evdə oğlanlara da cehiz toxunurdu. O, nəslin adı ora toxunurdu. Nələr xalçı toxuyurduq bir aya, ay yarıma, kilinç xalçılar toxuyub verirdi. Onu çox sevə-sevə toxurdum. Gün olurdu ki, gündən, üç gündən xalçanın 25-nə çatdırmaq üçün gecə ilə işləyirdi. Quruluşudur, bax, görünür. Bu yaradılışı da balaca bir şey. Amma burada baxanda bu qolları sayılır. Bu başı sayılır. Bunu mən o vaxtı seçdim və toxumağa başladım. Deməli, buğdadan ya arpadan ən çox buğdadan qovurdular, qovut qovurdular. Qovudu bir padnosda, sinidəsini deyirik. Qovut, bir qabda 40 ədəd arpa, bir qab su və bir dənə də güzgü.
bir tane cüzcü bir eve qoardılar. Mənim özüm şəxsən eşitdiklərimi deyirəm, mənim görmüşəm də. Və o cüzcünü qoyandan sonra qapını bağlayardılar. Bir kimsəsiz otaqda, heç kəs yoxdur orada, qapını bağlayardılar. Əgər ev yiyəsi, həqiqətən əməli salih insandırsa, Allah yoluna, din yoluna, insanlığa xidmət edən insandırsa, deyirlər ki, oraya Xıdır Nəbi gəlir. Bunu da nədən bilərdilər? Əgər Xıdır Nəbi öz atından gecə gəlirsə, buna Xıdır Nəbi də deyirlər, Xıdır İlləz də deyirlər və s. Öz atından gecə gəlibsə, bağlı qapıdan keçir. Qapı qıfıllıdır. Orada onun o qovutun üstündə, qovut undur da, kikirədə çəkilib, qantısı nizə olar. Arpa 40 dənədir, sayardın arpa 37-dir. 30-dir. Deməli, onun bunun atı 7-dir. Su azalır, at işdir. Və cüzgü təriyib atı nəfəsi deyir. Bundan bilirlər. Əvvəlcədən parçanı belə fükürdü, qoyurdular neftin içərisinə. O istanırdı, bu axşam tutaqçı atmaq lazımdır. Hər kəs, bütün kənd boyanırdı ona. Atırdılar yuxarı göyə şarları, damların üstə çıxırdılar. Bizim plovumuz əriştədən idi. Özümüz kəsdiyimiz əriştədən idi. Yaşıl mərci də atardılar içinə. Pişərdi, pişib-pişərdi. O şirniyyata aid bir şey idi. Kətə pişərdi. Kətə bizdə qışı idi. Biz onu qarın içində o xəmiri dəfələrlə götürürdük, qoyurduq, gətirirdik. Amma sevə-sevə eləyirdik, çünki kətəni çox sevərdik. Bizdə quru ərik qəysi deyirdik biz ona. O qəysiləri alardıq, ondan yağ soğanla pişirirdilər. Bizdə ölünün həmən günü qəbrin üstündə alov qalıyardılar. Od qalıyardılar ki, tiz ruhlar oraya köşməsin. Nanaylar sırf o bölgəyə məxsus nəğmələri. Bunlara nanay da deyirlər, nanay da deyirlər. O toyda o ağbaba yallısı oynanmasa, o toy yani qəbul olunmur ki, bu ağbaba toy deyil. Yallı Dədə Qorqutdan üzübəri birlik rəmzi deməkdir. İnsanlar birləşirlər. Bizə 7 yallı növü oynayırdılar. Onun 7-sini mən oynayıram. Gəlin gələndə bəy evindən, qız evindən bəy evinə köçür. Onda cavan qızlar gəlinlər onun başına yığışırdılar və gəlinə tərif deyərdilər. Gəlin deyər hanı xalan başından aldılar varan. Kükazban da sənin xalan, gəlin xoş gəldin, xoş gəldin. Gəlin deyər hanı atam. Gəlin bəy evinə gələndə indi o torpaq evlər var idi o vaxtı. Yəni bütün evlər çardaqlı, qırşalı dönmürlər. Bəy, bəyin sağ dışı, sol dışı o damın üstünə çıxırdı, gəlin evin qapısına gəlirdi. Və onun başına alma atardı bəy. Almanı dilimləyirdilər. Pütöv qalırdı, amma dilimlənirdi. Ona görə ki, pütöv gedib dəysə, ola bilər, bəş zərb ola bilər. Amma almanı dilimləyirdilər. Əgər atırdı gəlinin başına, əgər dəyirdisə, o parçalanırdı. Bəlkə də bunun rəmzi mənası məncə belə budur ki, yəni alma birdir, indi 6 dilim, 7, 8 olur, yəni bunların uşaqları olur. Bəy toyda qaynana ilə qaynatanın güləşməsi idi bizdə. Məsələn, mənim özüm şəxsən şahid olmuşam. Daha doğrusu oğlanın, oğlan evində oğlanın atasıyla ananın güləşməsi. Yəni gəlinlə, gəlinin qaynatasının, qaynanasının güləşməsi. Və bunlar güləşirdilər. Cəmaat dəl çalırdı, toy zoruna da çalınır. Amma heç biri birini yıxmırdı. Buna yan pörtü düşürdülər də, yıxılırdı amma. Yəni, bunun da rəmzi mənası, bəlkə də belə mən öz düşüncəmə görə deyirəm. Yəni, bu bərabər hüquqludur. Gəlin evə gəlirsə, bu artıq bu evə qız kimi gəlir, o evin qızı kimi gəlir. Toyda da mənim özüm şəxsən 88-ci ilə qədər var idi bu. Toyda mən şəxsən dəfələrlə şahid olmuşam, gəlini köçürdəndə çini bir boş qaba qaşıqla döyəş deyərdilər. Mənim çox yaşı yadımdadır. Bizim bir kətim, mən də uşaq idim. Özdə bu yük maşınında gəlin aparırlar, yük maşının qabukasında. Mən də uşaq idim.
maşın üstündə Gülfəri adlı bir qadın, Allah rəhmət eləsin, əlində çinik qaşığı döyəşdirdi çiniyə. Sonra da mən indi araşdırdım bunun mahiyyəti nədən ibarətdir. Güya pis ruhlar cənnə xətər toxundura bilərlər. Axı cinlər, pis ruhlar, onlar səsküydən qorxurlar. Məsələn, bizdə bulğur qaynadırlar. Buğdadan bulğur qaynatmaq. İndi bulğur bu da maqazinlərə gəlir, Türkiyədən elə bilər yarıma. Məsələn, anam, nənəm bilir ağ buğdanı qaynadırdılar, yəni bişirirdilər hədik kimi təndirin üstə, oktyabr ayında. Sonra bunu qurudurdular. Yəni olurdu yarım fabrikatda qış üçün. Təzdən bişəndən sonra təzdən qurudur, bulğur. Yəni bulğanmaq sözündəndir, qaynayır. Yəni bu ağbabanın özəlliyi odur, məsələn, başqa yerdə tanınır. Uzun müddət qış olanda 5-6 aydır, ona mütləq hazırlıq lazımdır. Hazırlıq nədir mütləq? 40-50 kilogram bulğur, 40-50 kilogram yarma, 10-15 kilogram qurud. Ərişdə kəsmək deyək, bir kisə onun əriştəsini kəsmək ki, qışda bunu, indiki son dövrlər düzdür, yollar açılır, avtobuslar, qışda ondan işləmir daha 5 ay. 5 ay yol işləmir. Bir neçə forması motala basırdılar onu, onu ancaq bizdə quzuların saxlanması üçün ayrıca adı var idi, küz deyirdilər. Yəni tövlənin içərisində ayrıca bir yer kəsilirdi, ora quzular olurdu oradan da, ora küz deyirdilər. Orada belə taxtalar düzəldirdilər, motalları vuranını basandan sonra ora düzürdülər, qalırdı. Bir müddətdən sonra motal açanda yam yaşıl soğan rəngində pendir çıxırdı. O da yəni o bizim loğmanların dediyinə görə bütün xəstəliklərin ilk növbədə deyirdilər ki, şəkər xəstəliyinin birinci dərmanıdır. O ancaq o quzuların küzündə göyərirdi, yaşıllaşırdı. Onu da mən bir oxuyan vaxtı, bu kimya keçən vaxtı baxdım, orada amoniak qaz olur o qalxan, yerdən qalxan. O qazın vasitəsilə o, yəni o göyərmə ancaq orada gedirdi. Təndirdə kətə pişirirdilər vaxtı ilə, təndirə zad edirdi. Ondan sonra cürbəcür tort hazırlayırdılar. Yəni paxlava idi, bunlardan belə şirinlərdən hazırlayırdılar. O, bizdə toyda qazanlarla mal kəsərdilər, qazanlarla ətlər pişirdi, soyutma deyirdilər, nə deyirdilər. Belə iri-iri də kartof atardılar, ayrıca ayrı pişirdi kartof. Bizdə adətən olurdu qara balıq deyirdilər, yağlı balıq. Bu balığı tavaya atanda tavaya yağ atmırdılar. Üç dənəsi qızarandan sonra tavadan balığın yağını süzür, təzədən bir də qızardırdı. Çəki balığı olurdu bizdə, sazan deyirdilər, qəşib, çox gözəl. Arpa gölündə də, arpa çayında da. Arpa gölündən iki nəfər balıq tuturmuş. Biri balıq tutanda qarmağına balıq düşür. Bu balığı çəkəndə çox balıqdan əcaib bir səs gəlir, qorxulu bir səs. Bu qorxur, qovur, qaçır. Sən demə, bunun qarmağına düşən su əyəsiymiş. Suyun əyəsi deyirlər də, su əyəsiymiş. Və ondan sonra o su əyəsinə bilmədən xətər yetirdiyinə görə, deyilənə görə o kişi üzü yara tökür, evi dərbat olur, bütün qohum əqrabası qırılır, belə bir pis vəziyyətə düşür. Yəni, su əyəsi onu qarlayır. Qadınları sərhəddə, Türkiyə ilə sərhəddə göndərdilər. Orada qohumların evində yerləşdirdilər azərbaycanlıları. Amma kişilər hamısı da demək, dağın təpəsində növbə ilə növbə çəkirdilər. Bir hissə qalırdı məktəblərdə, üç kənd idi, Çaybasar, Yeniyol, üç kənd o arada o erməni kətlərinə yaxın idi ora. Bizim rayonkom katibi ne demək, bu ermənilər yaralanmışdılar, çox pis vəziyyətdə, amma cəmaat hamısı Türkiyənin sərhəddə yığışmışdı. Onlar tələb elədi, o yadımdadır ki, qadınlar dedilər ki, biz bilmirik, həmin adamı gətirin, bu bizim adamdır, görək, ölüb qalıb. Məcburi gətirdilər, hətta o da yadımdadır ki, dedilər, hələ çıxardın, görək, park bileti cibindədir mi, almayıbsınız. Və sərhəddə də onu tələb elədilər, hətta yadımdadır ki, vertolyotla gətirdilər onu. Sonra da apardılar, onu təhlükəsizliyini təmin elədilər. Yoxsa onu öldürə bilərdilər yəni. Cəmaat o cür onu çox istəyirdi. Dekabr ayı ki, bu zəlzələ olmuşdu,
zəlzələ olana qədər getmək çətin idi. Döyürdülər, incirdirdilər, əşyalarını alırdılar, oturub yandırırdılar. O ağır vəziyyətdə o yollar da elə bir xoşbəxtlikdən o boran çox olurdu, qar tutmamışdı. O kəsə yol var idi, o Qaraxaş dediyimiz ərazidən o boranlı bir yer idi. Oradan maşın üstündə getdi. Çox adam xəstələdi, böyrə xəstəliyi filan. Çox adam da döymüşdülər, elə gəldi burada öldü. Yəni bu cür adamlar 88-in sonundan 89-un əvvəllərinə qədər bu cür bir çətinliklə gəldilər. Bizim təzə-təzə ara qarışırdı orada. Elə bilirdim ki, oradan çıxsam dünya nə xoşbəxt olacaq, amma son günü ki biz İyun ayının 10-unda bizdə qaçaqaş oldu, rayonda katibə vurdular. Biz hamımız sərhədə qaçmağa başladıq. Hamımız qaçdıq ora. Yağışlı gündə dolu tükürdü, axşam çağıydı. O anda mən, nə bilim, dünya tərsini çevirdim. O bulaqları, o dağları, o yamasları, o yalıları hamısını ayaq yalın gəzərəm. Və gedərəm, həqiqətən gedərəm.